Sovet edebiyatına ağır bir itki yüz verdi. Ayın 27'sinde SSRİ Ali Sovetinin deputatı, Azerbaycan Komünist Partiyası Merkez Komitesinin üzvü, Azerbaycan'ın halk şairi, SSRİ Yaşlıları İttifakı Riyaset Heyetinin üzvü, Akademik Semet Urgun Vekilov, uzun süren ağır hastalığından sonra vefat etti. Sosyalist Bakısının minlerle zahmetkeşi, sevimli şairle son defa görüşmek için Filarmonya'nın binasını akışırdılar. Şairin tabutu yanında birinci olarak parti ve hükümet rehberleri Fakri Karoğlu'da durdular. Nöbəsində Bakı neftçiləri, qardaş respublikaların nümayəndələri, Səməd Turğunun dram əsərlərini səhnədə təcəssüm etdirən artistlər və şairin qələm dostları dayanırlar. Vida nöbəsində ölməz sənətkarın qardaşı, qızı və oğlanları durmuşlar. Vida dəqiqələridir. Ölüm sevinməsin qoy, ömrünü ver bir bada, el qədrini canından daha əziz bilənlər. Şirin bir xatirə tək qalacaqdır dünyada, sevərək yaşayanlar, sevilərək ölənlər. Riddətli xiyabanı, böyük sənətkarın xatirəsinə həsr edilmiş matəm mitingini Azərbaycan SSR Nazirlər Sovetinin sədri Sadıq Rəhimov yoldaş açdı. Yazıcı Süleyman Rəhimov öz nitqində dedi, həyatı, poeziyanı və sənəti coşqun qəlbilə sevən Səməd Turğun, özünün sələfləri olan Nizami, Fizuli, Vaqif, Sabir kimi ölməzdir. Mitingində Sovet yazıcıları adından Kirsanov, Gürcistan yazıçıları adından Abaşidze, Ermənistan zəhmətkeş...